savabların qat-qat artması məsələsi. Bu çox mühümdür. Deməli, nusus, yəni Quran və sünnə dəlalət edir ki, Allahın öz qullarına olan kəramındandır ki, ehsanından, şükrundan odur ki, insan bir savab edirsə, Allah onu qat-qat artıq yazar. Buna nusus dəlalət edir. Allah təbarəkə və təala bu barədə buyurur ki, Mən cəə bil həsənə fələhu xayru minhə. Kim qiyamət günü yaxşı əməl gətirsə, ona bundan daha yaxşı verilər. Yəni, artığı verilər. Subhanallah. Başqa bir ayədə buyurur Allah təbarəkə və təala, İnna Allah lə yazlimu misqalə zərrə və intəku həsənətə yudaifuhə. Yudaifuhə. Həqiqətən, Allah zərrə qədər də zülm etməz. Əgər qulun gördüyü iş yaxşı əməl olarsa, bir şey verin, Allah bunu artırar da öz tərəfindən böyük mükafat verər. Subhanallah. Və indəku həsənətə yudaifə. Yaxşı əməl olsa, Allah da onu artırar. Yəni, öz tərəfindən böyük bir mükafat verər. Yəni, bir savabı, bir yaxşılığın mükafatı çoxdur. Yəni, qat-qat artıqdır. Lakin, məsələ nə yerdədir? Həsənətlərin həmin bu yəni artma ki var, artma. Həsənətlərin artması 3 dərəcədə olur. Diqqətlə qulaqsın. 1. Hər savaba 10 savab, yəni bu hər bir savaba aiddir. Bir savab etdinsə 10 savab. 2. Hər savaba 700-ə kimi savab, 700-ə qədər. 3. Hər savaba 700-dən də qat-qat artıq Allahın istədiyi qədər savab yazılar. Yəni, həsənətlərin artmasının 3 dərəcəsi var. Və bunların hamısına, yəni şək yoxdur ki, nususda, yəni Quran sünnədə dəlillər var. İş belə olduğu halda mömin diqqətli olmalıdır. Yəni, necə etməlidir ki, həsənətləri, yəni o gördüyü yaxşılıqlar, o savablar bu dərəcəyə çatsın. Yəni, iş belə olduğu halda, yəni, sən diqqətli olmalısan. Yəni, mömin həris olmalıdır. Burada sual çıxır. Savabların qat-qat artmasının bu dərəcəyə çatmasına səbəblər nədir? Yəni, savabların qat-qat artmasına, yəni, savabların bu dərəcəyə, yəni, o qədər dərəcəyə qat-qat artıq mükafatın çox verilməsinin səbəbləri nədir? Cavab. Ən birinci səbəb, əməl edənin təqvalı olmasının miqdarında, yəni İslamının gözəlliyinin miqdarında savabları artacaq. Bu, ən birinci səbəbdir. Və başqa cür desək, əməl edənin fəzilətli olması, yəni əməl edənin məkanının fəzilətinin miqdarı, yəni fəzilətinin miqdarı savabları artmasına təsir edir, subhanallah. Misal, Peyğəmbər sallallahu aleyhi və səlləm səhabələrinin məkanı, yəni onların fəzilətli olmaqları misaldır buna. Baxın, görün Peyğəmbər sallallahu aleyhi və səlləm onlar haqqında nə deyir? Mənim səhabələrimi söyməyin. Həqiqətən, sizdən biriniz Uhud dağı boyda qızıl sədəqə versə belə, onlardan birinin verdiyi bir ovuca, yəni bir ovuc sədəqəyə hətta yarısına belə çata bilməz, subhanallah. Həmçinin, baxın, möminlərin analarına Allah təbarəkə və təala buyurur, Nü'tihə, əcrahə, mərrateyn, onların əcrini 2 dəfə verərik. Aydındır, xülasə, nə qədər çox təqvalı olacaqsansa, ixlaslı olacaqsansa, bir o qədər də savabların ondan 700-ə qədər və ondan da daha çox artacaq. Həmçinin səbəblərdən əməli məşəqqət və çətinlik altında etmək. Bu da səbəbdir, yəni savabın artmasına. Əməli çətinlik və məşəqqət içində etmək, məşəqqət altında etmək.
Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "İnne a'zamin nasi ecran fi's sala eb'aduhum ileyha menşe." Namazda ən çox əcr, yəni savab kazanan ona daha çox addımlarla gələndir. Subhanallah. Deməli, etdiyin əməl nə qədər çətinlik və məşəqqət altında olacaqsa, bir o qədər də savabı çox olacaq. Bunu əzbərlə. Lakin, yəni bu yerdə, bu məqamda bir məsələni qeyd edim. Bunu qayda kimi götürüb tətbiq etmək olmaz. Yəni, o mənada ki, mütləq olaraq bu cür deyil. Əməl, yəni mütləq olaraq deyilmir ki, əməl nə qədər yüngül olacaqsa, onun savabı az və nə qədər çətin, məşəqqət içində olacaqsa, onun savabı çoxdur. Yəni, bu belə mütləq şəkildə deyilmir. Lakin, yəni, nədir burada murad? Yəni, məqsəd, yəni, çətinlik və məşəqqət içində edərsə, burada məqsəd nədir? Səbəb odur ki, murad odur ki, əgər iki eyni cinsli bir əməl, iki eyni cinsli əməl görülərsə və onlardan hansı daha məşəqqətli olarsa, onun savabı daha çoxdur. Aydındır? Yoxsa belə deyil ki, əgər hansı əməl asandırsa, onun savabı az, hansı əməl çətindirsə, onun savabı çoxdur. Yəni, məsələ bu yerdə deyil. Məlum məsələdir ki, Qədir gecəsi edilən əməllərin savabı daha çoxdur. Başqa gecələrdə edilən əməllər. Yəni, hətta asanlıqla edilsə də. Aydındır. Və ya, misal üçün, Peyğəmbər sallallahu aleyhi ve sellem məscidində qılınan namaz daha çox savabdır. Başqa məscidlərdə çoxlu namaz qılmaqdan. Aydındır. Yəni, məsələdə murad, məqsəd nədir? Onu qeyd etdim. Yəni, əgər iki eyni cinsli əməl görülərsə və onlardan daha hansı, hansı daha məşəqqətli olarsa, yəni çətinlik altında görülərsə, yəni onun savabı daha çoxdur. Allahu ənəm. Həmçinin səbəblərdən fəzilətli zamanlar, yəni nusus buna da dəlalət edir. Məsələn, Qədr gecəsi. Qədr gecəsi ibadət etmək. Yəni o gecə ibadət etmək min aydan daha xeyirlidir. Və ya məsələn, Ramazan ayında ümrə etmək və s. Həmçin səbəblərdən fəzilətli məkanlar, məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidi, o məkanda namaz qılmaq daha üstündür. Başqa məkanda namaz qılmaqda. Yəni, savabları qat-qat artıqdır. Və bundan sonra keçirəm seyyiətlərə. Yəni, seyyiətlərdə də savablar kimi qat-qat artır mı sualı? Yoxsa eynidir? Yəni, bildik ki, həsənətlərdə bir həsənət, bir yaxşılıq etsən, onun savabı qat-qat artır. Ən azından 10 savab alırsan. Bir həsənətə ən azından Allah sənə 10 savab yazır. Bəs günahda necədir? Bir günah etdin, onun O günah daha çox yazılır mı, yoxsa elə bir günah alırsan? Cavab odur ki, əsl budur ki, əsl. Yəni, hər kim günah edəcəksə, bir günah da yazılacaq ona. Yəni, bir günah etdiyin, bir günah da yazıldı. Artım yoxdur. Bu əsildir. Aydındır. Burada artım yoxdur. Günahda artım yoxdur, yəni, savabda olan kimi. Lakin, yəni, burasına diqqət edin. Bəzən seyyiətlər, yəni günahlar böyüyür. Böyüməsi isə iki şeyə qayıdır. Bir, fəzilətli zamanlarda günah etmək. Fəzilətli zamanlarda günah etmək başqa zamanlarda günah etmək kimi deyil, bu daha böyüdür. İki, fəzilətli məkanlarda günah etmək. Aydındır? Fəzilətli məkanlarda günah etmək, digər məkanlarda günah etmək kimi deyil. Misal üçün, var burada günah edirsən, var gedib Məkkədə, yəni Kəbənin ətrafında günah edirsən. Aydındır? Yəni, günah böyüyür. Aydındır? İxlasla.com saytı tərəfindən təqdim olundu.